da kadınların azadlığının ve hüquqlarının korunması için her bir kez elinden gelen her bir şeyi edir ve etmelidir. Kadınlar her bir şeyin en güzeline layıktır. Bizi analarımız kadar seven, analarımız kadar bizi hoşbaxt görmek isteyen ve bize kaynağı gösteren əziz müəllimlerimiz, sizin bayramınızı səmimi qəlbdən təbrik edirik. Yaxşı ki hayatınızda siz əziz kadınlar. Körpü ürəklərdə günəş tərkanan, çətin sınaqlarda məğrur dayanan, İstəyi arzusu çağlayan iman, hayatın en ucad sözüdür müəllim. Odur insanlara düz yol göstərən, gözünün nurunu gözlərə verən, hayatta doğrunu düzgünü bilən, dünyanın möhtəşəm sözüdür müəllim. Ziyalı olmasa kör olar millet, caynaqlar altında hey çəkər zillet. Sənətin hamısı gözəldir əlbət, bütün peşələrin gözüdür müəllim. Dünyaya sizin gözlerinizle baxa bilsəydik, her şey daha güzel olardı. Bütün kadınların bayramı mübarək. Hestir müqəddəslər içində, öz işində bir ustadır müəllim. Halal zəhmətiylə fəxr edər gündə, biganə işlərə yatdır müəllim. Nəzər salaq gələcəyə keçmişə, bəxş edibdir hər yetənə bir peşə. Böyük aqillərdir deyib həmişə, ən yüksək şərəfli addır müəllim. Bir parlak güneşdir, o sönən deyil. Xeyirxah əməldən, o dönən deyil. Əgər dindirməsən, o dinən deyil. Dinəndə alovdur, oddur müəllim. Həyatın mənası sirri nədədir? Fikrim o sehirli sözlərindədir. Elə bir çırağdır müəllim ömrün. Işığı bir nəslin gözlərindədir. Mən sənin ömrünü bənzədim nəyə? Nə deyim səndəki yanar ürəyə, neçə gül balanı tutub əlindən, çatdırdın bir parça halal çörəyə. Ürəyinizdəki sonsuz sevgi və səbir üçün çox təşəkkürlər. Qadınlar bayramınız mübarək. Qadınlar bir gün deyil, hər gün xatırlamalıdır. Qadınlar gününüzü təbrik. Qadınlara həsr olunan bu möhtəşəm 8 mart bayramında məhəbbət qəlbinizdən, təbəssüm üzünüzdən, sevinç gözlərinizdən əksik olmasın. Hayatımızda büyük rol olan ve geleceğimize işin satan bütün müəllimleri Beynəlxalq Qadınlar Günü mübarək. Haqları ödənməyəcək qədər büyük olan müəllimlerimizin 8 mart Qadınlar Günü mübarək olsun. Güzel ölkəmizin övladlarını fədakarlıqla büyüdən ve təhsil naminə əməyini fəda edən müəllimlerimizi 8 mart bayramı münasibətilə təbrik edin. Əziz qadınlar, bayramınız mübarək! Adım atmağınıza, kömək etdiyiniz üçün, hər əziyyətinizi çəkdiyiniz üçün, əziz müəllimlərimiz, sizə öz təşəkkürlərimizi bildiririk. Bayramınız mübarək! Bəzən şirin yuxularda dönüb şufan kiçik qıza, sevinc ilə yürürəm doğma məktəb yollarında. Gizli gizli gülerik biz, deyende ki vaxt gelecek, bu günleri anacaksız. Aziz müəllimim, dediklerin doğru imiş sətir sətir, ne olar sən o günleri bir canlı geri getir. Sətir, sətir, nə olar sən o günləri bir canlı geri gətir. Deyəndə ki saçınızı boşa hörün hörmək üçün, uzlarına bayaz renkli kəpənək tək vurmaq üçün, siz çox şeydən keçəcəksiniz. Hələ desən için için, alovlanıb yanacaqsız, onda məni anacaqsız. Əziz müəllimim, dediklərin doğru imiş sətir sətir, nə olar sən o günləri bir canlı geri gətir. Əziz müəllimim, dediklərin doğru imiş sətir sətir, nə olar sən o günləri bir